Dünya praktikasında insanlar avtomobillərlə bağlı seçim edərkən yaşadığı ölkənin reliefini, benzinin qiymətini, aylıq gəliri və ekoloji vəziyyəti nəzərə alırlar. Adı çəkilən xüsusiyyətləri Azərbaycanda da nəzərə alsalar da belə demək olar ki, insanlar ən çox iri ölçülü avtomobillərə üstünlük verirlər. İri ölçülü avtomobillərdən istifadə bəzən paytaxt küçələrində narahatçılıq yaradır. Bəs görəsən insanların iri tutumlu avtomobil sevdası nədən irəli gəlir? Sosioloq Əhməd Qaşamoğlu Azərbaycanı xarici ölkələrlə müqayisə edərək bunun səbəbini bir neçə amillə bağlayır. Bizim ölkəmizdə insanlar biri-biri ilə daha çox öz maddi üstünlüyünü nümayiş etdirməklə yarışırlar, öz gücünün artıq olması ilə yarışırlar və bu yaxşı əlamət deyil. Bu yaxşı olmayan əlamət bizim ölkədə də var. İkinci tərəfi onun əsas odur ki, ölkədəki vergi siyasəti burada mühüm rol oynamalıdır. Bizdə də vergi siyasəti elə olsa ki, bu maşınların o vergisi yüksək olsun və həmən bu tənzimləsin və eyni zamanda bir ictimai qınaq olsa bu məsələlərə qarşı ki, yəni nə nümayiş etdirirsən? Bir darısqal, bir tez-tez maşın tıxasları olan bir ölkədir. Burada özü nə nümayiş etdirirsən? Yəni şəhərdə kiçik bir maşınla gəzmək olar. Məsələyə paytaxt sakinlərinin də mövqeyini öyrəndik. İri ölçülü avtomobillərdən istifadə etməyin özəlliyi nədir? Rahatçılığına görədir. Rayonaza da gedirsən rahatçılıqdır. Düzdür, biraz xərc aparır. Amma rayona gedəndə belə şəhər arası rahat sürürsən. Rahatdır. Belə adama biraz belə gəlir, deyirsən ki, böyükdür, rahat deyil. Amma nə deyim? Və siz də iri ölçülü avtomobil sürərkən şəhərdə, dar küçələrdə digər maşınlara maneçilik törətmirsiniz? Məncə yox. Baxır da sürücüdən sürücüyə çox şey asılıdır. Mən çalışıram ki, harada saxlayanda elində də özümü qoyuram kimisə yerinə ki, birdən bu keçə bilməz, eləməz. İri ölçülü avtomobillərin özəlliyi nədir sizsə? Özəlliyi odur ki, sürətində fərq edir. Ondan sonra rahatçılığında belə də. Bəs siz iri ölçülü avtomobillər şəhərin dar küçələrində hərəkət üçün digər maşınlar üçün maneçilik yaradır? Elə yer var yaradır, şəhərdə dar küçələrdə yaradır. Var, elə küçələrdə olur, tıxaclarda zadda olur. Düzdür, küçələrimiz dardır. 5 metrdən artıq küçəmiz yoxdur, düz deyilsin. İki maşın böyük-böyük keçənmir, o da var. Onu da özümüz eləmişik. Birbirimiz barını çəkmişik, qabaq o biri o birinə baxıb çəkib, on başa düşdük. Biz bunu sürməyək ki, nədən də küçələrdə hərələnməyəcəyik. O söhbət də var axı. Mən sadəliyə üstünlük verərdim. Balaca tutumlu, ekonomi üstünlük belə balaca olsa, şəhərimiz də balacadır, maşınlar da çoxdur. Elə rab rahat olardı, mənim aləmdə. Hərə bir cürə xoşlayır da, kimə belə gəlir, kimə, nə bilim, komfortuna görə xoşlayır, kimi özün maşının, nə bilim, yüksəkliyinə görə xoşlayır, hərə bir cürə xoşlayır. Mən şəhərdə böyük maşından sürməyin əleyhinəyəm, balaca maşından sərfəlidir. Onu da bildirək ki, avtomobil istehsalında aparıcı ölkələrdən olan Almaniyada kiçik ölçülü maşınlara daha çox üstünlük verilir.